təhsil alma, təəssüflər olsun ki, Azərbaycanda bu gün bunu təbliğ edən adamlar var. Səndən yoxdur, sən ən yaraşıqlısan, sən ən ağıllısan. Qalstuk gətirsəydim də verərdim. Yox, mən özüm qalsıq taxmıram. Siz var, sizdə var, bəs getdik. İnsan qüdrət iddia etdiyi mövzu varsa onunla biabır olur. Gedirik, Yaraşıqlı deyirik. olan. Yəni sadəcə aparır üçün karizmatik deriz. Biz yetimlərə də nəsə deyə bilərdiniz, amma olsun. Çox sağ ol. Allah Ay, sizə razı Sakit olsun. müəllim, xarizmatiklər bizim nəyimiz var? Biz ancaq elə danışırıq. Ən azından yola verərdilər də. Olsun. Yola ver. Sağ olun, Allah razı olsun. Uğur, xoşbəxtlik, evlilik bunlar deyirlər qədərdir. Və ən leysə lil insani illa ma sa'a Quran ayəsidir. Biz səfərdən məhsuluq, zəfərdən məhsul deyilik. Bəli. Qəşəng. Burada aksiomalar var, ağılın aksiomaları var. Bu yalnızlaşan fəlsəfənin çoxunun ən önəmli problemi ümidsizlikdir. Əki nağıl danışma, nə mərhəmət, dünya müasirləşib. Atiyə qaranlıq görərək, yəni gələcəyi qaranlıq görərək əzmi buraxmaq ən alçaq ölümdür. Sən nə danışırsan? Sən orada göyə baxırsan, burada məni yer apar. Siz də şeir dediniz, Mən şeir deməyəcəm, amma mən Hər çətin asan olur, amma çətin asan olur. Bu yerləri, bu göyləri yağış yuyur, gün qurudur. Bu dünyada çox şeyləri yağış yuyur, gün qurudur. Gələn nədir, gedən nədir, bələk nədir, kəfən nədir? Bu dünya öz kefindədir. Yağış yuyur, gün qurudur. Minnətdaram sizə. Biz çox gözəl çıxış elədiniz.